Rusiya üzərində gecə saatlarında Ukraynaya məxsus 15 pilotsuz uçuş aparatı vurulub. Bu barədə ölkənin Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilir ki, dronlardan 6-sı Adıgeydə, 3-ü Krasnodar diyarında, 3-ü Bryansk vilayətində, digərləri isə Belqrad, Rostov və Orlov vilayətlərində zərərsizləşdirilib. Krasnodarda dronların qalıqları neft emalı zavodu və neft anbarını zədələyib. Ərazidə partlayış və yanğın olub. Krasnodarda daha bir dron yaşayış evinin üzərinə düşüb. Evin tamamilə dağıldığı, bir nəfərin həlak olduğu bildirilir. Adıgeydə də PUA hücumu nəticəsində neft anbarı zədələnib. 400 kvadrat metr sahəni əhatə edən yanğın nəzarətə götürülüb. Rusiya qoşunları da Ukrayna ərazisinə kütləvi hava hücumu edib. Ukrayna hərbi hava qüvvələrinin məlumatına görə Rusiya tərəfi hücum zamanı ümumilikdə 9 raketdən və 27 ədəd şahid tipli kamikadze dronundan istifadə edib. Raketlərdən 5-inin, dronların isə hamısının məhv edildiyi bildirilir. Əsas hədəf ölkənin enerji obyektləri olub. İstilik elektrik stansiyalarının birinin ciddi zədələndiyi, 3 nəfərin xəsarət aldığı bildirilir. Ukraynanın energetika şirkəti stansiyanın harada yerləşdiyi barədə məlumat verməyib.